Samoxda qonşular arasında dava bıçaqlama ilə nəticələnib. Əsəb xəstəsi olduğu iddia edilən şəxs üç qonşusunu bıçaqlayıb. Hadisə rayonun Çobanabadlı kəndində baş verib. Kənd sakini 41 yaşlı Fədail Quliyev, 22 yaşlı Ayxan Nəbiyevi, onun anası Aynur Nəbiyevanı və 1960-cı il təvəllüdlü Həsənov Xalik Zamanoğlunu bıçaqlayıb. Daha sonra isə özünə xəsarət yetirib. Qonşular arasında mübahisə mənim durduğum yerdə, yəni 18-lər adlanan ərazidə qeyd alınıb. Belə ki, bıçaqlanan şəxslərdən biri bu evdə, digəri qarşıdakı evdə, hadisəni törədən şəxs isə digər evdə yaşayır. Onu da qeyd edim ki, hadisəni törədən şəxsin ruhi əsəb xəstəsi olduğu bildirilir. Məlumata görə onun əvvəllər qonşular arasında mübahisəsi olub. Hadisəni törətməkdə şübhəli bilinən Fədail Quliyev ailəsi ilə ayrıldıqdan sonra uzun müddətdir tək yaşayıb. Onun əsəb xəstəliyindən əziyyət çəkdiyi bildirilir. Kənd sakinləri də adı çəkilən şəxsin bir müddət müalicə aldığını deyir. Bıçaqlanma zamanı xəsarət alan Xalik Həsənovun sözlərinə görə qonşusu ona heç bir səbəb olmadan anidən hücum edib. Cabim yolla bu qonşu elə gördüm, bana belə elə yaxşı oldu sən də vurdun. Əlində bu yekətdə bıçaq, iş baş, bıçaqlar qan idi. Mən yürüdüm, üstümə gündür, belə dönəndə üstümə aldı. Aldı, 3-4 dənə belərdi, heç nə tutmadı məni. Bir də qalxanda buradan tutdu. Bacımın yoldaşıdır. Yani işten geldiği yerde yolda deyip şöyle ki sen de bıçaklayayım. Yani öyle zorla özünü konuşun hayatına sağlayıp şey kömeliyim, koymayayım. Yani böyle. Yani, neyse olup bakalım. Hiç ne? Yani hasta değil böyle. Yani malize lazımdı ona 6 aydan bir. Onu da hiç kim eletmir. Hadisədən Xalik Həsənov yüngül xəsarətlərlə qurtarıb və evə buraxılıb. Amma onun qonşuları 22 yaşlı Ayxan Nəbiyev və anası Aynur Nəbiyev haqqında bunları söyləmək olmur. Hər iki şəxs xəstəxanaya yerləşdirilib. Ayxanın vəziyyəti daha ağırdır. İki xəstə müraciət edib, bıçaqlanma ilə ana bala, anasının əli kəsilmişdi. Oğlun da deməli döş qəfəsinin, qarnın ön divarının sol baldırın biləyin kəsilmiş yaraları var idi. Hal-hazırda xəstə əməliyyat olubdu, əməliyyata uyğundu, otaq arıqdadır. Faktla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan da məlumat yayılıb. Məlumatda deyilir ki, keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 1982-ci il təvəllüdlü Fədail Quliyev saxlanılıb. Araşdırmalar davam etdirilir. Fuad Nazimoğlu, Məhəmməd Tağıyev, APA TV Samux.